Hər kəsi salamlayırıq Naxçıvan şəhərindən. Bugün ayın 13-ü, 2-ci ay 2023-cü il. Bax bunları ayın 26-cı, 1-ci ay 2023-cü ildə demişdim burada 2 dənə YDM-dən götürüblər, dizel yanacaqlarıdır. Ayın 26-sından da bugünkü günə təxminən 16 gün keçir. 15-16 gün keçir, dizel yanacaqların rəngləri dəyişib. Gör nə günə düşübdür. Baxın, qıpqırmızı olubdur. Bunu da hardan götürmüşük? Grand Otel'in yanında olan, Grand Otel'in yanında olan MP1'den ayın 26'sında götürülübdü. Bu da nədir? Bu da Şəhla. Şəhla Zapravkası YDM-si Ekoloji Nazirliyin yanında olan. Bu da 26 birinci ay. Yanvarın 26'sında götürülübdü. Rəngləri bak belə. Bugünkü günə qədər 15-17 gün arasında belə rəngləri dəyişilibdi. Bu da nədir? Bunu da bugün götürmüşük. Netbaza. Bilirsiniz ki, Netbazanın yanacağıdır. Bax, məhz bu. Bu neft bazanın yanacağıdır. İkinci nədir? Bu da Şahbuz. Şahbuzda olan YDM-dir. Bu da oranın dizelidir. Və bu Əliyabad. Əliyabadda olan MP2. Bugün götürülübdür. Bu da dizeli rəngi, bax belə. Bu da Əliyabadda olan yaşıl zapravka. Yaşıl YDM-nin dizel yanacağıdır. Rəngi də budur. Özünüzdə baxın. Bax bunları. Yenə də, bu dəqiqində havanın hərarəti bu dəqiqə təxminə 0 dərəcədir. Gecə bunların hamısını çöldə qoyacam. Səhər də haradasa -2-3 dərəcə olur. Səhər tezdən baxacam, görüb bunların yanacaqların rəngləri, bu soyuq havada nə kimi dəyişir, bulanıqlığı, nə kimi dəyişir, onları sizə göstərəcəm. Amma çox maraqlıdır ki, 16-17 günə dizel rəngi, bunu götürəndə rəngi bax beləncinə yaşıl rəng dəyildi. Amma bunların hamısı dəyişibdir, görünətər olub rəngləri. Elə bir ki, bu nə yanacaqdır bilmirəm. Bax, ayın 26-sında təxminən götürülübdür. Bax, rəngləri həmin YDM-lədə olan, Grand Otel'in yanında olan MP1, bir də Şəhla Petrol Ekoloji Nazirinin yanında olan. Rəngləri 17 günə rəngi dəyişilib belə olub. Bunları bir-bir daşıyıb qoyacağım balkona. Səhər də bunların çəkilişini eləyək görək. Mənfidə bunların donma dərəcələri necədir? Rənglərini dəyişirlər, yoxsa yox. Ondan sonra da bu yanacaqları da saxlayacağım. Təxminən bir ay saxlayacaq, ondan sonra yenidən baxacaq görək bu yanacaqlarda olan dəyişənliklər nədir? Bir neçə nəfər də son günlərdə bu yedimlərlə bağlı da narahatçılıqlarını da bildirdiklərinə görə bu videonu da çəkmişik. Sabahınız xeyir olsun. 14 fevral, səhər-səhər, saat 8-dir. Havanın hərarəti -6 dərəcədir. Hal-hazırda -6 dərəcədir, yanacaqların rəngləri heç bir halda da dəyişmədi. -6 dərəcəyə heç bir halda dəyişmədi, amma bu köhnədən götürdüklərimiz 26-sına olanlar yenə də rəngləri qaradı. Bunları da beləncələ saxlayacağım, bir aydan sonra yenidən çəkib baxacaq. Görək 15 günə niyə elə qaraldılar, bunlar da görək neçə günə qaralır, yoxsa yox.